iş verirlər, ayda 200 manat. 200 manatdan qardaş, mən nətər donalım? Hansı Azərbaycan məmuru, naziri, hansı nazirin oğlu 200 manatdan dolanar? Onların bir saatı xərclədiyi pulu bizə bir aya verirlər. Gənc ailə başçısı Məcidov Dövlət sosial durumunun çətinliyindən şikayətlənir. O deyir ki, artıq bir ilə yaxındır ki, işsizdir. Dövlət deyir ki, Beynəlxalq Bankdan kredit götürüb Bina Ticarət Mərkəzində ticarətlə məşğul olurdu. Son devalvasiyadan sonra isə zərər etməyə başlayıb. İndi isə işlə bağlı hara müraciət edirsə, heç bir nəticə əldə edə bilmir. Ailəliyəm. Elə bir ki, öhdəlimdə bir az yaşlı qızım var. 2 aydan sonra bir qızım, övladım dünyaya gələdi. Atam yoxdur, yəni yetimçiliklə böyümüşəm də. Kiraya qalaram, Bakı şəhərində anadan olmuşam, elə Bakıda kiraya qalaram. Bir ilə yaxında işsizəm, işləmirəm. Bina Ticarət Mərkəzində yerim vardı. Beynəlxalq Bankdan kredit almışdım. Elə ondan yer açdım. Elə orada işləyə də kreditimi tez bağladım ki, təzənə gələn kredit götürəm, işimi biraz böyüdəm. Bu dollar qalxdı, dolların qalxmağı da gəldi bizə dəydi. Bu kasıb küsuba dəyirdi, ancaq dollar. Bu imkanlara dəymir, qardaş. Elə imkanlar elə əvvəl necə idi, elə indi elədi. Öz istədikləri kimdə yaşayırlar. Amma kasıba bir baxan yoxdur. Bir ataların bir misalı var, deyir, toxun acdan nə xəbəri? Hə, mən prezident aparatına müraciət elədim ki, ən azı bizə bir evlə bağlı köməkli eləmirsiniz. Həmin, sosial yardım heç köməkli eləmirlər. Yəni, müraciət eləmiş ki, heç kömək konkret mi deyirlər, eləmirik. Eləmirik deyirlər nətər, yəni, göndər ora, bura eləməsə ondan yaxşıdır. İşsizlik üçün arası müraciət eləmişsiniz? Məşğulluq idarəsindən müraciət eləmişəm. Oradan da göndərirlər, o qədər yerlə göndərirlər, onda olsun Allah, elə ora geyib gəlmək, elə pulu, elə bir ayın maaşıdır. Elə iş verirlər, ayda 200 manat. 200 manatdan, qardaş, mən nətər donalım? Hansı Azərbaycan məmuru, naziri, hansı nazirin oğlu 200 manatdan dolanar? Onların bir saatı xərclədiyi pulu bizə bir aya verirlər. Aylıq kiraya nə qədər verirsən? Aylıq kiraya 250 manat. Bəsində alazını heç ayda verə bilmirsən? Qardaş, 2 ay yaxınlaşır ki, mən verə bilmirəm. Dünənləri bayram idi, onda olsun Allaha mənim imkanım yox idi ki, evə nəsə bir şey alın. Amma hansısa bəzi məmurlar kef edirlər. Dövlət deyir ki, prezidentin gənclərlə bağlı verdiyi fərmanların heç də kasıb təbəqənin gəncinə aidiyyatı yoxdur. Prezidentin çıxışlarını həmişə izləyirəm, yəni onun çıxışlarına baxıram da prezidentin. Mən bir dəfə səndən işləyirəm, bu gənclərə şərait yaradırlar deyəndə, bu gənclərə iş yaradırlar deyəndə, o gənclər, yəni o kasıb gənclərə aid deyil. O prezidentimizin dediyini demirəm, amma yəni, bəzi məmurlar deyir ki, bu cəmaata şərait yaradırıq, iş yerləri açırıq. O kasıblara aid deyil. O imkanlara aid olan iş yerləridir. O kasıblara aid deyil, əziz qardaş. Qeyrisi, obisi, bubisi hamı işsizdir, qardaş. Bayram yaxınlaşır. Neynəməliyik biz? Gedib oğurluq eləyək. Gedək kimisə evindən oğurlayaq, kimisə maşını təkərini açıq aparaq. Aparsın da bizi baxsınlar içəri, ailəmiz qalsın başlı-başına. Ailələr niyə dağılır, qardaş, maddi cəhətdən? İmkanı olmur, evə gəlir uşaq deyir, ata mənə onu al, evdə deyirlər, ged onu al, ged bunu al, ala bilmirsən, qardaş, bir dəfə almırsan, iki dəfə almırsan, beş dəfə almırsan, insan da o da bezir. Onu da başa düşürsən ki, qardaş, bezir də insandır, bezir. Biz də istəyirik ki, dağılmasın da. Yəni, ailənin dağılması sosial problemlərlə bağlıdır. Əlbəttə ki, qardaş, əlbəttə ki, Milli Məclisdə otururlar deputatdır. Sən yiyirsən, sən içirsən, bu cəmahatı da bir şeylə də, səni biz seçmişik də, mən seçmişəm, mənim kimlər seçib, mən olmasaydım, mənim kimlər olmasaydı, cəbhə bölgəsində kim deyənardı, heç kim, düşmən keçərdi bu tərəfə, onlardı pis, demək ki, mənəm, mənim kimləri cəbhə bölgəsində deyənam, həmçində mənəm, mənim kimlərdir bu nazirləri, bu deputatları seçib də, qardaş, biz seçmişik ki, səni bizə bir xidmət eləyəsən. Biz seçməmişik ki, bizim qanımızı udasansan.